Hər il məzhəb müsəlmanları vacib ibadətlərdən biri kimi gördükləri Ramazan ayının 30 günlük orucunu tutmağa çalışır və ayın sonunda bayram namazı qılaraq Ramazan ayının çıxmasını bayram qismində qeyd edir. Həmin günlərdə adətən müsəlmanların çoxluq təşkil etdiyi ölkələrdə 2 və ya 3 gün bayram günü kimi qeyd olunur. Məzhəb üləmaları və şəriət xadimləri yeni ayparanın görünməsi ilə orucluğun bitməsini və bayram namazlarının qılınma vaxtlarını elan edirlər. Məzhəb qəliblərindən çıxış etməyən və dini ehkamların nəzəri tarixi əsasları ilə maraqlanıb gerçəkləri özü fəhm etmək istəyən hər bir müsəlman isə bu suallarla üz-üzə gəlir. Əgər 11 ayın sultanı kimi epitetlərlə qeyd olunan Ramazan ayının gəlişi göyün rəhmət qapılarının insanların üzünə açılması deməkdirsə, nə üçün insanlar bu ayın gəlişini yox gedişini bayram edirlər? Əgər günahlarının bağışlanmasını düşünürlərsə, insanlarda günahlarının bağışlandığına əminlik hardan qaynaqlanır? Həqiqətən mi Ramazan ayının gedişi İslam peyğəmbəri tərəfindən bayram kimi qeyd olunub? Əgər belədirsə, nə üçün tarixi qaynaqlarda və hədis külliyyatlarında bu haqda heç bir məlumata rast gəlinmir? İslamın ana qaynağı olan Qurani Kərimdə Ramazan ayının sonunun bayram edilməsi ilə bağlı nə üçün heç bir tövsiyə yoxdur? İslam şəriət məzhəbləri tərəfindən gembol təbliğ edilən bu ayla bağlı bu boşluqların səbəbi nədir? Həqiqətən İslam peyğəmbəri Ramazan ayının gedişini bayram kimi qeyd etməyibsə, o zaman bu ənənə hardan gəlir? Sualların cavabı hansısa din xadiminin ictihadında və subyektiv fikirlərində yox, İslamın tarixində və bugünə dək gizlədilməkdə olan tarixi faktlardadır. Bu faktlara xilafət dövrünün tarix yazarlarının əsərlərində rast gəlinməz. İlk olaraq bunu bildirmək lazımdır ki, Peyğəmbərin 22 illik nübüvvəti dövründə Ramazan ayının sonunun bayram edilməsi barədə qaynaqlarda heç bir fakt yoxdur. Elə sonrakı Raşidi xəlifələri adlandırılan 4 xəlifənin dönəmində də bu bayramın qeyd olunduğu haqda bilgilər mövcud deyil. Elə isə Ramazan bayramı ənənəsi tarixin hansı nöqtəsindən başlanır və həqiqət nədən ibarətdir? Hicri 40-cı il Ramazan ayının 19-unda, yəni bugünkü miladi tarixlə 661-ci il yanvar ayının 26-sında müsəlmanların imamı və ruhani rəhbəri Əli bin Əbu Talib səhər saatlarında xəvaric əqidəli Əbdürrahman ibn Mülcəm və digər iki suiqəstçinin qəfil hücumuna məruz qalaraq alnından ölümcül qılınc zərbəsi aldı. Suiqəstçilər şəhər kənarında yaxalansa da, Əli bin Əbu Talib 2 gün sonra, Ramazan ayının 21-də, yəni yanvarın 28-də aldığı ağır yaradan şəhadətə qovuşdu. Əli bin Əbu Talibin qatı düşməni olan, İslam dünyasına təfriqə, ixtilaf və iki hakimiyyətlilik gətirərək özünü Şamda xəlifə elan etmiş Müaviyyə ibn Əbu Süfyanın Küfə şəhərindəki casusu, dərhal bu xəbəri Müaviyyəyə çatdırmaq üçün Küfədən yola çıxdı. Həmin dövrdə Küfədən indiki Dəməş şəhərinə olan məsafə 6 günlük at yolu qədər idi. Ramazan ayının 27-sində, yəni miladi təqvimlə 661-ci il fevralın 3-ündə, gecə vaxtı Şam şəhərinə yetişən casus birbaşa Müaviyyənin sarayına gedərək ona bu xəbəri çatdırdı. Bundan bir neçə gün öncə xəvaricilər tərəfindən məsciddə ombasından yara almış Müaviyyə bu xəbərdən hədsiz sevinərək ertəsi sabah Şamın qala divarları önündə qazanlar asılıb şəhər əhalisinə yemək verilməsi, xəzinədən qızıl paylanması və 3 gün bayram edilməsi əmrini verdi. Həmin bayramı isə həm Ramazan, həm də Eydülfitr deyilən fitrə bayramı kimi qələmə verdilər. Halbuki fitrə bayramı bir qayda olaraq Ramazan ayında yox, ondan sonra gələn Şəvval ayının ilk günündə qeyd olunub. Əli bin Əbu Talibin imamət və ruhani rəhbərlik məqamını qəbul edən və qaynaqlarda Ələvi adlandırılan müsəlmanlarsa, buna etiraz olaraq Ramazan bayramını heç zaman qeyd etməyib. Əksinə, Ramazan ayının son 10 günündə Əlinin xatirəsinə hörmət əlaməti olaraq matəmi ifadə edən sükut orucu tutublar. Bu səbəbdən Ramazanın sonunun bayram edilməsi ənənəsi məhz Müaviyyə dövründən etibarən nəzərə çarpır. 661-ci ilə kimi heç bir yerdə bu haqda qeyd edilməyib. Nə Qurani Kərimin ilk variantı olan müsəflərdə, nə ilk mənbələrdə, nə xəlifə buyruqlarında, nə də Peyğəmbərdən rəvayət edilən hədislərdə belə bir bayram xatırlanmır. Ramazan ayının sonunun fitr bayramı kimi qeyd edilməsini iddia edən insanlar bilməlidir ki, kasıblara əl tutmağı təbliğ edən fitrə bayramı Ramazan ayında deyil, Ramazandan sonra gələn Şəvval ayının ilk günlərindədir və İslam Peyğəmbəri də müsəlmanların qarşılıqlı yardımlaşmasını təbliğ etdiyinə görə məhz bu ənənənin müsəlmanlar arasında qeyd olunmasını vacib sayıb.
Bugün İslam'ın üzdə olan 5 ənənəvi məzhəbinin Ramazan bayramı barədə yekdil fikirdə olması bu bayramın Peyğəmbər dövründən gəldiyini sübut etmir. Nəzərə almalıyıq ki, sözü gedən 5 ənənəvi məzhəbin ən qədimini Muhammed Peyğəmbərin vəfatından 2 əsrlik bir dövr ayırır. Odur ki, tarixin gizlin qalan həqiqətlərini hər bir müsəlmanın bilməsi lazımdır ki, ona təlqin olunan yalanları doğrulardan seçib ayırt etsin. Allah hər bir müsəlmanı özünün doğru yolunda qərar versin.